Filippində daha 2 meymun çiçəyinə yoluxma halı qeydə alınıb və bununla da ölkədə aktiv xəstələrin sayı 3 nəfər olub. Bu barədə ölkənin Səhiyyə Nazirliyi məlumat yayıb. Nazirliyin sözçüsü Albert Domingonun sözlərinə görə yeni yoluxma 37 yaşlı və 32 yaşlı kişidə aşkarlanıb. 37 yaşlı kişi hazırda xəstəxanadadır, 32 yaşı olan isə evdə dəri nümunəsi testinin təsdiq edici nəticəsini gözləyir. Hər ikisində Clade 2 mövcuddur ki, bu da Mpox virusunun daha yumşaq formasıdır, deyə Domingo bildirib. Qeyd edək ki, yeni Mpox hallarının aşkarlanması ilə Filippində 2022-ci ilin iyul ayından bəri 12 yoluxma qeydə alınıb. 2023-cü ildən bəri 9 nəfər sağalıb. 3 hal aktivdir, simptomların yüngülləşməsini gözləyir, deyə Domingo bildirib.